Salam, hər vaxtınız xeyir olsun, əziz soydaş izləyiciləri. Dünyanın istənilən nöqtəsində yaşayan soydaşlarımızı 21 Azər Hərəkatının 74 illiyi münasibətilə təbrik edirik və bugünkü verilişimizdə məhz vətənimizin güneyi haqqında danışacağıq. 21 Azərin ənənəsinin Güney Azərbaycanda necə davam etdirilməsi ilə bağlı danışacağıq və bugünkü verilişimizin qonağı, dəyərli soydaşım, Dünya Azərbaycanlıları Konqresinin Güney Azərbaycan bölməsinin rəhbəri, şair Babək Muğamlıdır. Babək bəy, xoş gördük. Təşəkkür edirəm, sağ olun. Yəni, Babək bəy, sizi hər zaman vətənin quzeyində görməkdən şadıq, amma təbii ki, hər zaman sizləri güneydə də ziyarət eləmək istəyirik. Bizim də o istəyimiz var və 21 Azər bayramı günü bizim bu istəyimiz, mən ümid edirəm ki, soydaşlarımız da bizə qatdılar, qoy yaxın zamanda gerçəkləşsin. İnşallah. 21 Azərlə başlayaq. Yəqin ki, bundan bağlı sizinlə deyəcək sözləriniz var. Gəlmiş keçmiş, yəni bir əsrdə 4 inqilaba imza atmış Güney Azərbaycanlılarımızın, yəni soydaşlarımızın sizlərin. Bir də bir dövlətçilik ənənəsi nümunəsi var, yəni hüquqi və siyasi presedent olaraq. 21 Azər haqqında söhbətimizi başlayaq və bugün 21 Azər ənənələri Güney Azərbaycanında davam edir. Necə davam edir? Bu haqda söhbətimizi davam etdirəlim. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Bu günləri 21 Azərin 74-cü il dönümü bizim həm şanlı, həm qanlı səhifələrimizdən tarixə yazılmış bir yazıdır. Şanlısı odur ki, yəni o dönəmdə bir illik hakimiyyətdə bizim dilimiz, tariximiz, keçmişimiz, hər şeyimiz özünə qayıtdı. Ancaq qanlı səhifəsi odur ki, orada Pəhləvi rejiminin əli ilə 25 min soydaşımız, 25 mindən də artıqdır, şəhid oldu, öz qanına bələndi, 70 minə qədər insanlarımız oradan sürgün düşdü. 21 Azər bizə nə verdi? 21 Azər bizə verdi ki, hələ o ənənə bugün də davam edir güneydə. Yəni, Pişəvəri hərəkatının bunun detallarına getməyəcəm, tarixçilərimiz çox gözəl yazıbdılar. O, belə deyim ki, bizim öz yazdığımız tarixlərdə oxumalıyıq. Düşmənin bizim əleyhimizə yazdığı bu tarixlərdə oxumalıyıq. Hər ikisini oxumalıyıq. Pişəvər hərəkatın bütün detallarını oxumasaq, bilməsə, keçmiş şəxsiyyətlərimizi, keçmişdə hərəkat başçılarımızı, Güney Azərbaycanın tarix şəxsiyyətlərini öyrəşməsək, biz gələcəkdə heç bir müvəffəqiyyətə qol ata bilməyəcəyik, imza ata bilməyəcəyik. Biz yəni bu son 100 il tariximizi oxumalıyıq. Şübhəsiz. Oxumalıyıq və ondan nəticə çıxartmalıyıq. Hətta Pişəvəri hərəkatından, orada o qüsurlardan, orada o müvəffəqiyyətlərdən, bunların hamısından nəticə çıxartmalıyıq ki, ikinci dəfə orada bir hərəkat başlayıbdır. Bunun davamında səhv addımlara yol atmayaq. Və yenə də məğlubiyyətə uğramayaq, öz millətimizə dayanaq, öz xalqımıza dayanaq və siyasi cəhətdən cəmatımızı marifləndirək və bununla demək olar ki, biz gələcəkdə bu müvəffəqiyyəti əldə edə bilərik. İnşallah. Babək bəy, keçən həftə Azərbaycan Demokrat Firqəsinin Bakıda 21 Azərə həsr olunmuş dekabrın 6-sında bir maraqlı bir konferans keçirildi. Konfransda çox dəyərli alimlərimiz, yəni 21 Azərin yadigarı olan Əkrəm Rəhimli, hörmətli alimimiz Səməd Bayramzadə, xatırladığım qədər Güney Azərbaycan Konqresinin sədri Abdul Əmir Haşimi Cavanşir, filosof alim Beynullah Mədətli məhz siz dediyiniz məsələlərə çox dəqiqliklə toxundular və 21 Azər hərəkatının bir patoloji tərəflərini də araşdırmağın gələcək nəsillər üçün, elmi araşdırmalar üçün, tariximiz üçün vacib olduğunu vurguladılar və həmin toplantıda mənə də söz verildi. Mən də 21 Azər haqqında öz fikirlərimi belə bölüşdüm ki, şübhəsiz ki, hər bir hərəkatın qüsurları var, hər bir hərəkatın müsbət və mənfi cəhətləri var. Hətta Friedrich Nietzsche deyərdi ki, tarix xeyir və ziyanların məzmusundan ibarətdir. Amma bugün Güney Azərbaycanda gedən proseslərə baxanda, Güney Azərbaycanda millətimizin son 25 ildə sərgilədiyi mövqeyə baxanda, əgər biz 45-46-cı illərdə Azərbaycan Demokrat Firqəsinin, Azərbaycan Milli Hökumətinin qurması, dilimizin rəsmi elan edilməsi
universitetin açılması, bu kimi əməyini, zəhmətlərini, fədakarlıqlarını görəndə bu bugünün pəncərəsindən o dövrə baxanda şübhəsiz ki, xeyirlərinin daha çox olduğunu görürük. Mən yəqin mənlə razılaşarsınız. Bugün Güney Azərbaycan Türk dilində mədrəsə olmalıdır, hər kəsə deyilirsə. Zaten bunu 45-ci ildə, yəni 12 dekabrda, yəni 21 Azərdə Azərbaycan Milli Hökuməti təsis olunub, 6 yanvarda dil artıq rəsmi status almışdı qanunla. Yəni mən o prizmadan tərəfdarıyam ki, bax 21 Azərin bugünümüzə verdiyi mesajlar haqqında sizin də bir bu sahədə təcrübəli bir insan kimi, həyatını bu yola həsr etmiş bir insan kimi fikirlərinizi bilmək maraqlı olar. Bilirsiniz, Rüfət bəy, 21 Azərin bugünə bizə verdikləri nədir? Güneydə gedən proses indi orada olanlar bilir. Güneydə gedən proses, orada milli hərəkat. Yəni, ha tərəfə bağlasan, ancaq Azərbaycan demokrat firqəsinin davamçılarıdır. Evet. İstər, istəməz. Yəni, yeni yetməsi, yaşlısı, gənci, hamısı o dövrü xatırlayaraq və hərəkatların onun davamçısı hesab edirlər və elə də olmalıdır. Ancaq bayaqları vurguladığım kimi, oxumalıyıq, yenə oxumalıyıq, son 100 il tariximizi oxumalıyıq və nəticə çıxartmalıyıq bundan. Odur ki, indi 21 Azər hərəkatı orada, baxın, düzdür, orada indi qapalı bir rejimdir. 21 Azər evlərdə keçirilir, qapalı yerlərdə keçirilir. Orada da 21 Azəri bütün o Cənub Azərbaycanın hər yerində həmi biz cəşn deyirik, həm cəşn tuturlar, həm də bir yaz törəni kimi. Çün, həm şanlı dedim tariximizdir, həm də ki, Pəhləvi rejimi tərəfindən soyqırma məruz qalan günümüzdür. Bəzi xəyanətlərə görə, bəzi dövlətlərin xəyanətinə görə, yəni Pişəvəri haqqında olduğu qədər yazıblar. Tarixçilərimiz yazıbdır, yazıçılarımız yazıbdır. Yəni o haqda ehtiyac yoxdur indi mən açıqlamağa, tarixçi deyirəm. Hə. Ancaq indi də orada 21 Azər hərəkatının davamçısıdır. Davam edir indi Güneydə həmən hərəkatın davamı. Babək bəy, sözünüzün qüvvəti olaraq qeyd etdiniz ki, bir də bizim ağırlı yerimizdir. Dünyada analoqu bəlkə də olmayan bir kitab, etnosit, kitab yandırılması məhz 26 Azərdə gələn həftə olacaq. Biz bununla bağlı 2016-cı ildə İsveçin həm Göteborg şəhərində hörmətli Arif Rəhimoğlunun başçılığı ilə Azərbaycan evinin təşkilatçılığı ilə bir konferans keçirdik. Bir də Stokholmda yenə Abdullah Əmir Haşimi Cavan Şirbəyin və Babək Azadın və başqa dostlarımızın iştirakı ilə orada bununla bağlı keçirdik. Biz həmin dönəmə olduğu kimi qiymət versək daha doğrudur. Mən nəyə görə 21 Azər haqqında danışanda daha çox müsbət tərəflərini qeyd edirəm? Çünki müsbət tərəfləri çoxdur. Məsələ bundan gedir ki, John Fron demişdi, Amerikan araşdırıcısı ki, Rıza Şahın 20 ildə görə bilmədiyi işləri bir il ərzində bu hakimiyyət görmüşdür. Bugün millətimizin istəkləri nədir? İqtisadi məsələlərdir. O dönəmin canlı şahidləri də deyir ki, az müddətdə mağazaları doldura bilmişdilər. Yəni problemləri həll edə bilmiş, səyyar xəstəxanaların yaradılması, torpaq islahatının keçirilməsi. Hə, bir şeyləri bəlkə nəzərə almamışdılar. Bəlkə həmin dönəmdə hər şeyə sinifi mübarizə baxımından baxmaları, sinifi mübarizə mahiyyətində yerli xanların və güc sahiblərinin həmin milli hökumətə qarşı çıxmalarına səbəb oldu. Bu da bir hərəkatın patologiyasıdır, bunu öyrənmək lazımdır. Mən bugünkü verilişimizdə çox istəyərdim ki, bugün Güney Azərbaycanda nə baş verir? Çünki siz də qeyd etdiniz ki, 21 Azərin bugün davamıdır. Hara geçsək, bizim Güney Azərbaycanda əsas hüquqi və siyasi prezidentimiz həm dövlət modeli olaraq, əslində mən 21 Azər hərəkatını həm də Azərbaycan Xalq Cümhuriyyətinin davamı hesab edirəm. Cümhuriyyətin yaradılması baxımına baxmayaraq ki, söhbət hökumətdən gedirdi. Cümhuriyyət hər halda idarə etmə formasına görə düşünürəm ki, Pişəvərdin Azərbaycan Xalq Cümhuriyyəti dönəmində burada da olması, Rəsulzadə və silahdaşlarının fəaliyyətini görməsi də onda öz təsirini buraxmışdı. Bax, bugün 21 Azər hərəkatı Güneydə necə davam etdirilir? Hansı aspektlərdən biz bunu dəyərləndirə bilərik?
Bilirsiniz, birinci başlayayım. Bu son dönemlerde, Aban ayında İran'da olan hadiselerden... Geleceğim, bəs onunla bağlı sual verəcəyim. Geleceğim indi oraya, elə onun davamını gəlim. Benzinin qalxması ilə əlaqədar İran xalqı kütləvi olaraq hamısı əl-ələ verdi, ayağa qalxdılar. Orada adamlar maşını yollarda söndürüb getmişdi. Orada baxmayın, o qədər insanların heç birisinin maşını yox idi. Bilir ki, o benzinin təsiri bütün məişətə, hamısına şübhəsiz ki, gələcək ziyan vuracaq, qiymətlər artımı bütün xalq ayağa qalxdı. İranda belə bir məsələ vardı. Orada bax, Bəlucu, Kürdü, Ərəbi, Farsı hamısı əl-ələ verdi ki, bizim orada güney məsələsində, yəni bu dönəmdə düzdür, mən bir dəvə verilişdə də qonaq oldum, orada dedilər ki, bu güney hərəkatıdır. Dedim, orada güney hərəkatı deyil. Bəli, bu olur kimi demək lazım. Bəli, İran xalqının hərəkatıdır. İran xalqının hərəkatıdır, o xalqın o rejimdən cana gəlməsi, orada fəqr, fəlakət, fəhşə, bədbəxtçilik, işsizlik, haqsızlıq, baskılar, mətbuat baskıları, mətbuatın qadağan olması, dillərin qadağan olması. Bunların hamısına əlaqədar millətin o cana doymasıdır o rejimdən və xalq əl-ələ verib qalxdılar ayağa. Orada, yəni bu hərəkatda, Aban hərəkatında heç vaxt Kürdü, Farsı, Ərəbi bir-birindən ayırmaq olmazdı. Bütün xalq qalxmışdı ayağa, düzdür. Ondan sonra hərəkatı yatırdandan sonra internetlər bağlandı, dünya ilə əlaqələr kəsildi, İran hakimiyyəti orada ölənlər haqqında, yaralananlar haqqında, zindanda olan haqqında heç bir məlumat vermir. Ancaq bizə gəlib çatan məlumatlara, hətta ad siyahilərindən gəlib çatanda bizim güneydə olan milli faallarımızı bir-bə-bir gəlib evdən aparıbdılar. Aparıblar evdən sayda hər şəhərdən, orada Tehranda şəhid olanlar, görürsən ki, Meşkinlidir, Yermilidir, Muğanlıdır, Təbrizlidir. Bəli. Bəli. Bunlar o hamısının onların adları açıqlanıbdı. Milli faallar gedibdilər Təbrizdə belə bilirəm 15-ci şöbənin rəisi Hüseynin ailəsi gedib ora onun mülaqatına gedəndə qayıdıb deyir ki, əgər xarici mətbuatla siz danışsaz, oğlunuzun haqqında məlumat versəz, uşağız edam olacaq. Yox, sussaz, buraxıla bilər. Orada tutulanlar hələ o sayları gələn adları açıqlananlardır. Düzdür, İranın bütün nöqtələrində tutdular. Ancaq Azərbaycana baskılar hədsiz dərəcə oldu. O milli faallar, tanımış milli faallardan əlavə, küçədə, bazarda bütün kamera ilə çəkilən adamları bir-bir apardılar. Hələ də çoxlarının adı da açıqlanmayıb, xəbər də yoxdur. Bəlkə prosesin sözün qüvvəti olaraq, bəlkə prosesin iqtisadi, siyasi tələblərdən bir də milli mübarizəyə çevrilməsindən digəran olduqları üçün Təbrizdə bu kütləvi həbsləri? Əlbəttə. Rejimin orada Təbrizdən digəran olmağı, Urmiyədən, Türk olan şəhərlərdən, hətta Tehranın özündə də qalxan, o cənub, şəhər, cənub tərəf deyirlər Tehranın, orada qalxanların da əksəriyyəti, demirəm, o ümumxalq hərəkatı idi. Ancaq Türklərin burada fəaliyyəti bütün etniklərdən çox güclü idi. Düzdür, Sistanda, Bəlucistanda, Əhvazda, bunlarda hərəkat hələ də davam edir, hələ də orada internet sat kəsilibdir. Ancaq bunların qorxduqları Azərbaycandır, qorxduqları Türklərdir. Türklər olan bölgələrdir. Çünki bayaq dediyim kimi, orada indi marifləndirmək gedib azdan çoxdan. Millət tanıyır ki, mən kiməm, mən Türkəm, mənim torpağım var, mənim tarixim var, mənim dilim var, mənim iqtisadiyyatımı söküb aparırlar. Bu yaxında büdcələri bölüşdürəndə İranda təsəvvürlər Təbriz 5-ci yerdə idi, o boyda şəhər Ərdəbil 25-ci yerdə. Yəni büdcələrdə də gətirirlər beləncəsinə, ayrı seçkilik qoyurlar. Bizim orada mübarizəmiz nədir? Bizim orada mübarizəmiz bizim dilimizin verilməsi, bizim məktəblər açılması, institutlar açılması. Gətirib institutda türk dili qoyubdu 2 saat. O 2 saatdan da mən institutda gedən adama heç o dil lazım deyil. Əslində o millətə, yəni 35 milyon, 40 milyon, bəlkə də sayı çox olan digər, məsələn, türkmənlərlə, qaşqay türklərlə əlavə eləsək, 40 milyondan çox-çox orada mən İran coğrafiyasını qarış-qarış gəzdiyimə görə hər yerdə türk gördüm. Yəni,
başqa millətlərdən fərqli olaraq Azərbaycan türkləri təkcə Təbriz, Urmu, Ərdəbil, Zəncan, Həmədan, Qəzvinlə məhdudlaşmır. Bütün İranın hər çox gözəl, çox gözəl bir şey vurğuladınız. Bu demək, haradasa 30 il bundan qabaq bir serial var idi İranda, Tengistan adında, Dəliran-ı Tengistan. Dəliran-ı Tengistan, təsəvvürlə dediniz ki, hər yerdə türk vardı. Dəliran-ı Tengistan o vaxt ingilislərə qarşı vuruşubdu, portuqallara qarşı. Təsəvvürlə, orada onların biri, o filmdə oynayanın, baş rolda gedənin biri gəldi, axırda çıxış elədi ki, dedi, mən türkəm, Tengistanlılar türkdürlər. Muğan türkləridir. Muğandan biz gəlmişik bura. Yəni, İranın hansı nöqtəsini axtarsan, orada türklər vardı, az sayda deyil. Kirmanda 2 milyon türk vardı, Kirman şəhərində, Kirman bölgəsində bıçaqçı tayfası. Təsəvvür edin, ondan sonra getkinə Şiraza, İsfahana, bu yaxınlarda dostlar gəlib, buraya deyirəm, haradansan, deyir İsfahanla, Şirazdan gəlmişdi. Dedim, Şirazın harasında olsan, dedim, elə sizə Şəhrizə şəhəri var orada. Şəhrizə İsfahanı ətrafında. Dedim, bəs, ay, İsfahanı, dedim, bəs, sən türkçə danışırsan. Mən onları İsfahanı biz hamımız türk orada. Şəhrizə orada, Semirun. Bəli, Semiran. Orada da var. Mən nəyi demək istirdim, Əziz Babək bəy? Bu qədər sayı çox olan millətin dilini, sən ana dilini rəsmi etmirsən hələ. Konstitusiyanın 15-ci maddəsində təsbit olunan deməli, maddədə göstərilən ki, ana dilində təhsil və ədəbiyyatın yayılması, dilin yayılması ilə bağlı hər hansı bir şərait yaratmırsan ki, heç. Bir də gəlirsən, deyirsən ki, ana dilində məktəb sizə yaradır, ana dilində təhsil yaradır, universitetdə 2. Bu geri şeydən, yəni başqa əcnəbi dillərlə yanaşır. Yəni, fərqi yoxdur, ingilis dili olsun, İspan dili olsun. Bir kursdur keçir, o, bəli, institutda bir kursdur keçir. Mən hər zaman demişəm, yəqin siz də mənlə razılaşarsınız ki, dil məsələsi, Martin Heidegger'in çox məşhur bir sözü var, dil varlığın evidir. Güney Azərbaycanda dil faktoru millətin ayaqda qalması üçün, millətin sarsılmaması üçün faktor olub. Yəni, o aşıqların sənətində də yaşayıb, siz şairlərin sənətində də, hətta mərsiyə ədəbiyyatında da yaşayıb. Yəni, bunu inkar edə bilmərik. Amma bugün dilin yaşaması, bir də ədəbi dilin formalaşması İranda o panteranist dairələri, fərqi yoxdur, İslam Respublikası olsun, ya monarxiya olsun, panteranist dairələrin qırmızı xəttidir sanki. Yəqin məndən bununla bağlı razılaşarsın. Əlbəttə elədir. Pəhləvi, Rıza Pəhləvi nə qədər peyğamlar verir. Orada türk bölgələrində zəlzələlər olur ondan. Bu, yəni, şahla şeyx ikisi də bir-birinin davamçısıdır türklərə qarşı. Nə şah dilin verdi, Rıza Şah gələndə dedi ki, paltar da bir olmalıdır, dil də bir olmalıdır, məktəb də bir olmalıdır, bayraq da bir olmalıdır. Ondan sonra oğlu və axırınca da gələn şeyxlər. Bunlar da 15-ci konstitusiyanın 15-ci maddəsində bəli deyir ki, hər bir millət, hər bir xalq öz dilində məktəbdə yazıb oxuya bilər. Bunu o qədər təkrar eləmişik ki, o adamların da beyninə girmir. Bilir ki, bu xalq orada qalxır, dilin istəyir, səndən başqa bir şey istəmir. Deyir, mən ana dilimdə oxumaq istəyirəm. Rüfət bəy, orada fəcə, çox böyük fəcədir. O, bura gələn dostumdan soruşuram ki, sən nə gözəl türk dilində danışırsan, deyir, ailədə tək mən danışıram. Bir atam danışır, bir mən, qalan qardaşlarım türk dilini bilmir. Çox təəssüf. İstir Tehranda, istir o Fars bölgələrində yaşayan türklər, Qaşqay türklərin bir qismi, bunlar yavaş-yavaş asimilyasiya olub gedirlər. Mən bu asimilyasiyanı daha çox əzəli türk torpağı olan Zəngan'da gördüm. Biz hər zaman ona Zəngan deyirik. Yəni, orada belə gənclər farsça danışırdılar. Deməli, mən hər zaman deyərəm, həyatımın 12-15 il orada keçib ona görə. Yəni ki, bu qədər inzibati, iqtisadi, belə deyək, ideoloji resursların müqabilində, əgər millətimiz ayaqda durubsa, gerçəkdən millətimiz möhkəm millət. Amma rəqib, düşmən adını nə qoyuruqsa qoyaq, o da dinc dayanmayıb. O da bu prosesdə, mən yenə qayıdıram dil məsələsinə, niyə görə məsələn 21 Azərə hər zaman müraciət edirik? Çünki bizim həmin o bir ildə, ilk dəfə tarixdə, 74 il öncə, ana dilində məktəblərimiz fəaliyyətə başladı. Bu gün də onun savaşını edirik. Bir gün deyirlər ki, pilot layihələri olacaq. Bir gün deyirlər 4-cü sinif olacaq. Bir gün deyirlər 9-cu sinif olacaq. Ondan bir gün qabaq deyirlər ki, alim məktəblərdə tədris olunacaq. Yəni bizim bir millətin bu ən primitiv, ən adi haqqıdır ki, onu da vermirlər. Yəqin
bundan da bağlı yəqin sözünüz var. İlkin birazlar haqqında bir dənə də xatirə deyəcəm sizə. Mən uşaq idim, ikinci ya üçüncü bilmirəm sinifdə oxuyurdum Ucqar bir kətdə. Bizdə bu da 21 Azər Milli Hükumət devriləndən sonra orada farsça deyirdilər Ruzi Nəcat Azərbaycan. O da zatda səhvdə olunmuşdu, ildə bunu qeyd edirdilər. Mən uşaq idim, gətirib bütün kətdə, kənddə, Ucqar kətdəki oraya heç maşın yolda deyəsən yox idi, yadıma gəlmir. Orada bütün evlərin üstünə bayraq vurardılar. Bütün evlərin. Orada Supahə Daniş deyilən bir qurum var idi. Onlar gələrdilər, təbliğ eləyərdilər ki, bəs bu günləri Azərbaycanı şah rejimi nicat veribdi, yoxsa SSR aparmışdı, Şurəb aparmışdı, neynəmişdi. Ancaq onun axşamüstüsü bir yaşlı adamlar, qabaq Peykiran var idi, oradan translas olardı o tərəfə, yığışardılar Peykirana qulaq asardılar. Bunların işi gücü o idi. Yəni, hələ 21 Azərin o tökülən qanlar, o yaralar hələ qasnaq bağlamayıb orada. Yol açılmamışdan da orada o qapalı rejim ola-ola hər evlərdə o xatirələrdən danışardılar. Kimlər gəldi, kimlər öldürdülər. Mənim anamın iki nə dayısın marallı vardı, germinin yanında orada gülləliyiblər. Bunlar heç qorxularından gedib onun məzarını da axtarmayıblər. Bir otaylı bir alim düşüb kət-bəkət, ev-ev, bütün o şəhid olanların çoxların yazıb. Əkrəm müəllimlə danışanı dedim, Əkrəm müəllim, bizim bölgədə bu adamlar var idi. Deyir, bunları niyə demirsiniz ki, bunların da adlarını qeyd eləyək? Yəni, önəmlidir. Orada çox məsələlər olub, çox şəhidlər olub ki, adı bilinmədi. Orada, yəni, düzdür, bir ildə milli hükümət, demokrat fikrəsi gəldi, xanların, bəylərin yerin böldü. O bilirsiniz ki, müxalifəti artırdı da. Bəli, bizim tərəflərdə bilirsiniz ki, hələ indi də tayfa bazlıqdır. Yəni, bir-birindən soruşanda ki, sən kimsən? Adı filan kəs, hansı tayfadansan, filan tayfada, hansı göbəyindən, hansı tirəsindən, orada bir-birini çox gözəl tanıyarlar. O, bizim tayfanın başçısı Qocabəyli tayfasındanıq, orada Bəhram xan Firqənin tərəfində idi. Elə? Bəli. Firqənin tərəfində idi Bəhram xan, bütün bəylərdə sakitləşdirən o idi. Onun bir çox gözəl məsələ də vardı. Bütün bəylərdə sakitləşdirən o idi. Orada gəlib, məsələn, şah rejimi, inqilab-ı sifit deyirdi. O torpaqları zorla bölən adam pişəvəri vaxtında bu torpaqlar bölündü. Fodalların torpaqları kasıbların arasında bölündü. Hətta o filmdə də baxsaz iplə yerləri bölürlər. Yəni, belə deyərəm ki, düzdür. Xalqın hamısı yer sahib oldu, torpaq sahib oldu. Ancaq mən belə düşünürəm ki, o biraz tez idi. Bəli, şübhəsi deyirəm, bunlar hamısı araşdırılmalıdır. Bəli, bunların hamısı araşdırılmalıdır. Və ya təsəvvür edin, orada necə deyirəm, o hakimiyyəti, o dönəmi tənqid, ona tənqidlə də yanaşmalıyıq, düzgünün deməliyik. Bilirsiniz, o dönəmdə təsəvvür edin, bizim, əgər millətimizin, mən belə deyirəm, indi mənə kim etiraz da eləsən, o vaxt, əgər bizim o millətimiz ki, ayağa qalxmışdı, milli hükumət qurulmuşdu, onların 30-40 faizi düşünsəydi ki, nə eləyirlər, o hakimiyyəti heç kim yıxa bilməzdi. Heç kim. Bizim tərəflərdə təsəvvürlə bütün tərəkəmə. Tərəkəmə nə bilirdi milli hakimiyyət nədir, o birisi, bütün hamısı silahlandırdılar. Və sonra da Şurəbinin xəyanəti ilə beləncəsinə... Bəli, beynəlxalq gücləri bu arada şifarsız. Əlbəttə, beynəlxalq güclər idi. Sonra o Qavama Səltənənin gəlib orada şumal nəftin vermək idi ki, onun qabağında imtiyaz alsın. Bunların hamısı yəni düzgün araşdırmalıdır və gələcək nəslimizə bunu düzgün verməliyik ki, səhərləri yəni də problemi bəli, yaşamayaq. Babək bəy, biz təbii ki, hər tariximizin hər bölümündən, istər Səttarxan hərəkatı ola, istər Xiyabani hərəkatı ola, istər Azərbaycan Demokrat Firqəsinin 21 Azər hərəkatı ola və hətta son Xəlqi Müsəlman hərəkatı ola, hər bir hərəkatın müsbət və mənfi cəhətlərini deməyə borcluyuq. Çünki artıq hərəkat mahiyyətcə yeni bir mərhələyə qədəm qoyub. Artıq hərəkatı daha çox hər hansı bir ideolojilər yox, sırf milli ideoloji təmsil edir. Bugün
Dünya Azərbaycanda gedən proseslər. Bir təcrübəli siyasi fəal kimi uzun illər, yəni buradasınız, siz də Güneyə həsrət qalmışsınız, yurdunuza doğru boya başa çatdığınız yurda. Təbii ki, bunlar hamısı fədakarlıqların nəticəsində olub. Siz hətta bəzilərindən fərqli olaraq Avropaya da getmədiniz, Quzeyi seçdiniz. Mən istəyərdim bir Babək müğalını kimi Güneyin gələcək taleyini, gələcək perspektivini, siyasi palitrasını deyək. Çünki bunu hər zaman mən Güneylilərdən soruşuram, deyirəm daha çox haqqı olarındır. O siyasi palitranı necə görürsünüz? Yaxın perspektivdə Güneydə nələr gözlənir? Yəni bizim izləyicilərimiz üçün də maraqlı olar. Çox gözəl sual verdiniz. Bilirsiniz, Güneydə gedən hərəkat bizim orada yenə mən dönə-dönə deyirəm ki, oxumalıyıq, oxumalıyıq, düşünməliyik. Biz orada etnik qrup olan kürdlərlə iç-içə yaşayırıq. Özəlikə Qərbi Azərbaycanda? Qərbi Azərbaycanda iç-içə yaşayırıq. Onun nə qədəsində də olmuşuq, Piran şəhərində də olmuşuq, 8-də də, hamısında gedib görmüşük ki, hə, bir-birindən ailə qrupdular, bir-birindən gəlgətləri vardı, bir-birindən münasibətləri vardı. Bunları çox qabartmağa, mən belə düşünürəm, dəyməyəcək kütlərlə. Kütlərin də, necə ki, Qazi Məhəmmədə gətirdik biz, bir də Mahabadı da bağışladıq ona. Bunların da, o siyasi partiyaların, böyüklər qayıdacaq siz dediniz suala, siyasi partiyaların başçıları da düşünməlidirlər ki, bu günləri türklə, azərbaycanlı ilə orada düşmənçilik eləmək olmaz. Torpaq iddiaları, bəli, düşünməlidirlər ki, torpaq iddiaları etməməlidirlər, xarici qüvvələrin oyununa düşməməlidirlər. Orada bir istər-istəməz, orada bir ərazidə bir kəndin yarısı kürddür, yarısı türkdür. Bir şəhərin yarısı kürddür, ola bilər 50% kürddür, 50% türk, 70% türkdür, 30%. Bax, bunlar münasibətləri qurmalılar. Bu münasibətlər illərlə, əsrlərlə davam edib. Son dönəmdə bu insanların arasında təbii ki, müdaxilə edənlər var da, kənar qüvvələr. Bax, bunun PKK-sı var, bunun PJK-ı var, bunun... Belə siz o mübarizəni yayındırmaqdır və o rejimin ömrünü uzatmaqdır. Yəni, istir kürdü, istir türkü əl-ələ verib. O rejimi devirməlidir. Haqların da orada bölə biləcəklər. İndi seçkilər gedir. İndi bizim təşkilatlar, bəyanatlar verirlər ki, seçkiyə getməyin, neynimi. Yaxşı, getməyək seçkiyə. Mən əliyinə deyirəm. Təbrizdə getməyək, Ərdəbildə getməyək. Urmiyədə necə getməyək? Orada əli qana batmış, türklərin qanına əli batmış adamların nəvələri gəlib orada seçkilərə namizəd olubdur. Biz seçkiyə getməyək, bəli, gəlsin, bunlar getsinlər məclisə. Bu olmayan bir şeydir. Yəni, seçkilərə o tərəfdə gedəcək. Mənim fikrimdə, əlbəttə, şəxsi fikrimdir. O tərəfdə gedəcək seçkilərə. Bu tərəfdə millət özü bilər, xalqımız özü bilər, seçkilərə gedər, orada çətinliklər görür, hər şey görür. Bu, məsələnin bir tərəfidir. İkinci tərəfdə bizim bütün təşkilatlar, bütün qüvvələr, istir xaricdə, istir daxildə, bunların hamısı birləşməlidir. Hamısı yekdil olmalıdır. Nə qədər ki, pərakəndəlik var, bir-birini təxrib eləmək var, bir-birini dalışıca danışmaq var, bir-birini obisi təşkilatlara çırpmaq var, burada düşmən də bundan həmişə istifadə edəcək. Odur ki, orada istir daxildə, istir xaricdə bir vahid və bir ortaq məxrəzə gəlmədilər ki, mübarizə düzdür, gedir, ancaq gücümüz nə qədər birləşsək, o qədər çox olacaq. Və gələcəkdə, mən belə deyim ki, o rejim devrilməlidir, istər istəməz. Yəni, ömrünün sonudur. Orada... Nəyə əsaslar deyirsiniz bunu? Əsaslar göz qabağındadır. Mən izləyicilər üçün deyirəm. Bilirəm, əsaslar göz qabağındadır. Çünki orada xalqın vəziyyəti çox ağır vəziyyətdir. Yəni, iqtisadi problemlər. İqtisadi problemlər var. Mən keçən dəfə də dedim, benzini qaldırmaq yerinə Hesab-ı Sədi İmam var, Aslan-ı Qudsi Rəzəv var, Bunyad-ı Müştəzəfan var, Bunyad-ı Şəhid var, nə bilim, Xamənəyin ətrafında olan vergi verməyənlər var. Bunlardan əgər bunu alsaydı, o benzini qaldırmağa ehtiyac. Aslan-ı Qudsi Rəzəvi kifayətdir. Bəli. İqtisadi cəhətdən bu rejim çöküvdür. Təmiz çöküvdür. İqtisadi cəhətdən də bir rejim çöktüsə, xalq ayağa qalxar. Çünki xalqın məişəti yoxdur, xalqın işi yoxdur. Bekarsılıq, cinayət, oğruq baş alıb gedir. Yeniyetmə cavanlar 20 yaşında, 15 yaşında özün intihar eləyir.
Bunların hamısı yəni gətirib bu vəziyyətə çıxardı və bunların hamısı görsə bir də ki dünyada münzəvi olubdu bu. İran dövləti dünyada münzəvi olubdu. Bu şahı tərifləmək olmasın, İsveçə milyardlarla pul verdi kredit. Amerikanın qırıcı təyyarələri, fantomları getdi orada ondan səhm aldı, şərik oldu, birinci onlardan gətirdi 50 dənə İranı. Dünyaya kredit verən İran dövləti indi Rusiyadan 5 milyard pul alır borc. Yəni bu iqtisad cəhətdən çökməsidir. Bir də də yəni bu rejim, İslam rejimi deyir ki, Quranda bir şey vardır, deyir ki, bir dənə müsəlman, əgər bir müsəlmanın fəryadın eşidə, ona kömək eləməyən o kafərdir. Birincisini Qarabağda gördük. Müsəlmanları qoydu Erməniyə silahın, sursatın, yeməyin, qazın, işığın verdi. İkincisi, Amerikanın Konqresi, bütün palatası gəlir Uyğur türklərin, məhkum eləyir ki, Çin onları zülm eləyir. Bunlar deyirlər ki, bu beynəlxalq rabitələri bir-birinə vurmaqdır. Doğru. Bir dənə bəyanat da verməyibdir ki, siz bu Uyğur türkləri, bunlar müsəlmandır, bunları niyə bu vəziyyətə salırsınız? Odur ki, o rejim getməlidir. O rejimin getməyinə əsasən, Güney təşkilatlarımız birgə, fikirlərin yığmalıdırlar bir yerə, hamısı birgə hərəkət edəmədir. Hədəfimiz birdir. Hədəfimiz o millətin azadlığıdır, xalqımızın azadlığına qoşulmasıdır, dilimizin özümüzə qaytarılmasıdır, ərazimizin özümüzə qaytarılmasıdır. 40 milyon az deyil. 80 milyondan 40 milyon türk olanda onun nə qədər? Biz Farsın düşməni deyirik, Ərəbin düşməni deyirik, Kürdün düşməni deyirik. Bir qardaş kimi etnik qruplar, hər hər Azərbaycanın gələcək, orada qurulacaq bir hakimiyyəti olsa, bütün etnik qruplarda orada öz haqları təmin olmalıdır, azadlıqları olmalıdır, qəzetləri olmalıdır, jurnalları olmalıdır, televiziyalı, yəni bütün haqları olmalıdır o çərçivəsində. Son sualdan sizə müraciət edir. Son dönəmdə bu çox ciddi müzakirə obyektinə çevrilib, yəni Güneylilər və Güney Azərbaycan məsələsində aktiv olan insanlar. Yəni. Siz Güneyin bayaqlarda təkrar edirəm, gələcək siyasi quruluşunu, federasiya mı, istiqlal mı, ya İranın çərçivəsində muxtar qurum kimi təsəvvür edir. Sizin üçün ən optimal variant hansıdır? Bilirsiniz, çox çətin sualdır bu. Buna, yəni, mən hansını desəm, deyəcəklər ki, ya federalçıdır, ya bütövçüdür, ya istiqlalçıdır. Məsələn, axı, baxın, bizim, mən həmişə deyirəm ki, orada bütöv İran bizimdir. Biz bunun harasından yapışaq? Yox, harasından yapışaq bunu? Xorasanı boşlayaq, Şirazı boşlayaq, İsfahanı Qəşqayları buraxaq, nə bilim, Fars körfəzinə qədər bu türkləri buraxaq, Qəzvini, o Pişəvərinin xəritəsində bir qismi götürə verək Tehrana, Əraş qalsın orada, Sava qalsın orada, İranın harası türk deyil? Əslində 1905-6-cı illərdə İranda ərazi bölgüsündə Azərbaycan ostanı bu şehrə gələr gedib çıxırdı, yəni onu da nəzərə almaq. Bəli, burada yəni Azərbaycanda yaşayan. Sualı verdim, əslində mən sualın cavabını aldım. Nə ibarətdir? Fikirlər müxtəlifdir. Yəni artıq 4 düşüncə var ortada. Hətta İranın vahid İran faktoru, İranın türkləşməsi, Qazarlar dönəminə, ya səbəblər dönəminə qayıdışla bağlı da fikirlər var. Elə buna görə də bir araya gəlib Güneyin siyasi palitrasının siyasi tamamen lazımdır. Mən bundan sizə razıyam. Nəyə görə hər kəs cavabı budur. Yəni, federalçı rahat deyir federalçıyam, istiqlalçı da deyir rahat istiqlalçıyam. Güney daxilində daha çox milli mədəni haqlarla məşğul olur. Bir də başqa bir cərəyan var ki, bütövlükdə İran faktorunu, yəni İranın türkləşməsi faktorunu irəli qoyur. Bax, bu insanların hər birinin məntiqləri ortaya qoyulmalı. Yəni, bizim də təbii ki, Güney Azərbaycanda daha optimal variantın seçilməsini tərəfdarıyıq. Yəni, bu məsələyə biganə olmayan insan kimi. Təbii ki, bugün də qeyd etdiniz, verilişin əvvəldə də qeyd etdiniz ki, artıq Güney Azərbaycanda baş verən proseslər 21 Azərin ənənəsinin davam etdirməsinə. Bugün də 21 Azərə təsadüf etdiyi üçün biz həm 21 Azər haqqında danışdıq, həm Güney Azərbaycandakı son proseslərə toxunduq. Sizə təşəkkür edirəm, Babək bəy. Çox sağ olun. Mən də təşəkkür edirəm ki, sizdən təşəkkür edirəm bu kanal 13-dən. Çox təşəkkür edirəm ki, həmişə fəalsınız və sizin də fəaliyyətinizdən doğrudan da təşəkkür edirəm ki, Güney məsələsini həmişə ön planda qoyursunuz, əlinizdən gələn eləyirsiniz. Sizə də bir dünya təşəkkür edirəm və xalqımı bir daha bugündən bağlı təbrik edirəm 21 Azərlə bağlı
və şəhidlərimizin qarşısında baş əyirəm. Qutlar şad olsun. Yeri gəlmişkən, verilişimizin sonunda onu da qeyd edin ki, 2005-ci ildə biz Tehran yaxınlığında 21 Azər Hərəkatının il dönümünü keçirmişdik. Mən 14-15 il o təsvirlər yayınlayıb. Bugünlərdə artıq məncə problem olmaz, 15 ildən sonra. O təsvirlər deyəcəyik ki, yəni millətimiz Güney Azərbaycanda 21 Azər ənənəsini ən ağır şərtlər altında belə keçirdi. Bir daha həmin millətimizi başda 21 Azər ənənəsinə etiqadı olan, inamı olan o 21 Azər ənənələrini yaşadan insanlarımız olmaqla bütün millətimizi 21 Azər Hərəkatının ildönümü münasibətlə təbrik edirik. Sağ olun, sağ olacaq.